Tutaq ki, sol tərəfinin en kəsiyinin sahəsi 2 metr kvadrat olan bir borumuz var. Həmin sahəni S1 ilə işarədək. Deyək ki, onun en kəsinin sahəsi borunun sağ tərəfinə doğru azalaraq yarım metr kvadratə bərabər olur. Onu da S2 ilə işarədək. Borunun girişindəki sürət V1, çıxışındakı sürət isə V2 olsun. Borunun bu hissəsindəki xarici təzyiq mahiyyətcə sağa doğru təsir etməkdədir. Tutaq ki, bu təzyiq, yəni P1 10000 pasqaldır. Bornun bu hissəsindəki uca təsir edən xarici təzyiq isə P2 = 6000 paskal olsun. Bundan əlavə bornun daxilində su var. Fərz edirik ki, axın laminardır. Yəni boru daxili sürtünmə və hava boşluğu yoxdur. Verilənlərə əsasən borudun su axınının miqdarını, yəni ondan saniyədə nə qədər həcmdə su keçdiyini tapmaq istəyirəm. Davamlıq tənliyinə əsasən bilirik ki, bornun hər ucu üçün tapılan rəqəmlər bərabər olacaq. Aydındır ki, erili şaqro ilə axın sürəti həcmin zamana nisbəti ilə tapılır. Hansı ki, boruya daxil olan suyun sürəti ilə borunun giriş sahəsinin hasilinə bərabərdir. Giriş sahəsi 2-dir. Onda onu V1-ə vurub çıxış sahəsi 1/2 ilə V2-nin hasilinə bərabərləşdiririk. Onda bunu V1 = 1/2r er və V2 = 2r er kimi yaza bilərik. Buradan yerindəcə aydın olur ki, V2-nin axın sürəti daha çoxdur və səbəbi də borunun ucularının ölçüləri ilə bağlıdır. Bilirik ki V2 daha böyük olduğundan və bu hissədəki təzyiqin çoxluğundan dolayı suyun axın istiqaməti sağa doğrudur. Təzyiq fərqi sağa doğru olduğundan su da sağ ucdan xarici fışqıracaq. Gəlin Bernoulli tənliyindən istifadə edərək suyun borudakı axınını hesablayıq. Yazırıq: P1 + ρgh1 + 1/2 ρv1² = P2 + ρgh2 + 1/2 v2² Bu boyura nəzər salsaq, suyun səviyyəsinə nəzərən hər iki tərəfin də hündürlükləri bərabər olacaq. Yəni h1 = h2. Ona görə də bu iki bir hədlini asanlıqla islah edə bilərik. Hər iki tərəfdən h olan ifadəni çıxardıqdan sonra geriyə p1 qalır. P1 neçə idi? P1 10000 paskal + 1/2 ro v1 kvadratı. Bəs v1 necədir? V1-i bayaq r/2 tapmışdıq. Yerinə qoysaq bərabərdir p2, yəni 6000 paskal vurulsun 1/2 ro vurulsun v2-nin kvadratı olacaq. V2-ni də bilirik, o 2-yə bərabərdir. Sadələşdirsək, hər iki tərəfdən 6000 çıxsaq, 4000 ro r kvadratı bölünsün 8 bərabərdir 1/2 vurulsun r kvadratı böl 4 alınar. Ro r kvadratlarımızı görürük. Ona görə də hər iki tərəfi 8-ə vurub kəsr məxrəcindən qurtula bilərik. Alınır 32000 üstəgəl ro r kvadratı bərabərdir 16 ro r kvadratı. Hər iki tərəfdən ro r kvadratını çıxsaq 32000 bərabərdir 15 ro R kvadratı alırıq. Bəs ro nədir? O suyun sıxlığıdır. Onun qiymətini bilirik. O 1000 kq/m3-dur. Hər iki tərəfi 15 ro-ya bölək. R kvadratı bərabərdir 32000 bölünsün 15 ro alınır. Ro-nu yerinə qoysaq 1000 ilə 1000 gedir. R kvadratı bərabər olur 32/15-ə. R-i tapmaq üçün 32/15 kök altına salınır və vahidi də metr kubu/saniyə olacaq. 32/15 2.1-dir. Onun da kökündən cavab 1.46 alınır. Beləliklə cavabın 1.46 m³/s olduğunu almış olduq. Bu boriya daxil olan və ya xaric olan suyun istənilən saniyədəki həcminin qiymətidir. Sürətləri də tapmaq olar. Məsələn, çıxışdakı axının sürəti nə qədərdir? 2 vurulsun nə? Belə ki, 1.4-ün yerinə qoysaq, cavab 2.8 alınır. Girişdəki sürət isə 1.4-ün yarısı, yəni 0.7 m/s-dir. Ümid edirəm sizdə mayelərin axını ilə bağlı müəyyən qədər anlaşış yaranıb bildim. İndilik isə bu qədər. Termodinamika ilə bağlı növbəti videolarda görüşənədək.